Ona Azərbaycanın barış mançosu deyirdilər. 46 illik ömrünün 26 illini uşaqlara həsr edən, böyükdən kiçiyə hər kəsin sevimlisinə çevrilən əməkdar artist Ələkbər Hüseynov. 1961-ci il iyulun 7-sində Bakıda doğulan aktyor, ailənin yeganə övladı olsa da taleyi heç də üzünə gülmür. O hərbi xidmətdə olan zaman atasını avtomobil vurur və nəticədə adı Gözəl bəy 11 il yatağa məhkum olur. Uzun müddət kukla teatrında çalışan Ələkbər Hüseynov beynəlxalq festivalların qalibi, eyni zamanda Qızıl Dərviş və Huma mükafatına layiq görülür. Aktyor Ələkbər Hüseynov uzun müddət hər birimiz bir çiçək verilişinin aparıcısı olur və burada uşaqların sevimlisinə çevrilir. Hardan bildin, hə? Bəsləyə qəfəs dedin. Qızıl bülbül. Bəli. İstəyirsən ki, onu qəfəsə sala? Bəli. Bir dayan görün. Dayanın burada. Fransaya səfəri zamanı aktyorun dişində ağrılar başlayır və bir həkim dostu onun dişini çəkir. Nəticədə Ələkbər Hüseynovun hepatit C virusuna yoluxduğu aşkarlanır. Həkimlərin səylərinə baxmayaraq, o 2007-ci ildə dünyasını dəyişir. Bu il 60 illik yubileyi qeyd edilən sənətkarın nağıllardan gələn həyatı elə nağıl kimi də vərəqlənir. Sənətkarın keçdiyi həyat yolu xatirələrdə yaşayacaq bir filmə çevrilir. Məhz bu səbəbdən aktyorun həyat yoluna nəzər salınacaq Ələkbər əmi adlı sənədli film çəkilib. Xatirələrdə yaşayan aktyorun həyatı bu filmdə öz əksini tapacaq. Filmin bədii rəhbəri Tahir Tahiroviç Real TV-yə film haqqında məlumat verdi. Onun sözlərinə görə filmin sujet xətti Ələkbər əminin 20-25 il əvvəl verilişlərində yer alan uşaqların illər sonra ortaq uşaqlı xatirələr üzərində qurulub. Düşünürəm ki, bu bir xatirə filmidir və Ələkbər əmi bu insanların həyatında o qədər, o uşaqların həyatında o qədər belə İsti izlər buraxıb ki, biz burada bu xatirələri danışanda da insanlar, o uşaqlar, indi ata artıq onları uşaq deməyə, böyük insanlı adamlardılar və yenə də kövrək notlarla o günləri yada salırlar. Nostalji, eyni zamanda yumor hissi ötürən filmin rejissoru Aydan Əhmədova bildirdi ki, filmdə aktyorun xronika kadrlarından istifadə olunub. Düşündük belə bir ideya xətti üzərində filmi qurduq ki, bilirik ki, 90'ların 2000 uşaqlıq dövrü 90'lara, 2000'lərə düşmüş uşaqlar üçün Ələkbər əmi necə onların bir sevimli qəhrəmanı, sevimli bir obrazıdır. O vaxt ki, uşaqları yığaq bir araya gətirək və onlar elə həmin dövrdə özlərinin də iştirakından olan həmin verilişlərə baxsınlar. Qeyd edək ki, Ələkbər əmi adlı sənədli filminin ssenari müəllifi Hüseyin Ağa Aslanovdur.